بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. محترم قردشتار، Allah həmd olsun bizləri gözəl, xeyirli bir məclisdə cəm edib. Allah subhanahu wa ta'ala məclis təşkil edənlərdən Allah razı olsun, Allah bərəkət versin. Elhamdülillah, qardaşlarımız Mədinəyə qayıdırlar. Allah subhanahu wa ta'ala onlara xeyirli, faydalı elm nəsib etsin. Həqiqətən, elm öyrənmək peyğəmbərlərin bir mirasıdır. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "Ve inna el-ulema varasatul enbiya." Həqiqətən elm peyğəmbərlərin mirasıdır. "İnnel enbiya lem yuvarrisu dinaran ve la dirhama ve innema varrasul ilm." Həqiqətən peyğəmbərlər nə dinar, nə də dirhem miras qoyublar. "Ve innema varrasul ilm." Yalnız onlar elmi miras qoyublar. Düşünün möhtərəm qardaşlar, bir şey ki, ən fəzilətli insanların, peyğəmbərlərin mirasıdır, elm. İnsanı bu dünyada ən uca zirvələrə qaldıran Allah qatında elmdir. Çünki elm insanı bütün xeyirlərə çatmağına səbəb olur. Və buyurur ki, elm insanda qalır. Əgər onu öyrənərsə, onu əməl edərsə və ona hətta ölümündən sonra, dünyadan köçdükdən sonra belə fayda verir. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "İzə mətə ibn-i Ədəm inqata əməlu." Adəm evladı dünyadan köçdükdən sonra onun əməl dəftəri bağlanır. Üç şeydən başqa, orada da biri buyurur ki: "İlmun yuntəfəu bihi." O elm ki, ondan insanlar faydalanır və sən də savab qazanırsan, əcir qazanırsan. İlə yomil qiyamə, qiyamətə qədər, nə qədər ki sənin öyrətdiyin elmdən insanlar fayda götürür, əməl edir, ondan sənə də savab var. Ona görə qardaşlarımız, hansı ki cavan qardaşlarımız artıq qayıdırlar Mədinəyə və inşallah ki elm öyrənməyə gedirlər. Allah subhanahu wa ta'ala onlara xeyir müvəffəq etsin. Allah subhanahu wa ta'ala onlara gözəl elm öyrənməyə nəsib etsin. Və birinci öz nəfsimə, sonra da onlara tövsiyə edirəm ki, vaxtlarını dəyərli keçirsinlər. İnsan neymətin içində olanda bəzən o neymətin qədrini bilmir. Vallahi böyük neymətdir ki, insan elm alır. Hansı ki Allahın elmini, Rabbani elm alır. O elmi ki Allah subhanahu wa ta'alənin dinini öyrənir. Allah subhanahu wa ta'alənin yolunu öyrənir. Rəbbini tanıdır insanlara, tanımağı öyrənir. Ona görə vaxtımızı düzgün dəyərləndirməlik, möhtərəm qardaşlar. Nə qədər ki Allah subhanahu wa ta'ala fürsət verib onu düzgün dəyərləndirməliyik. Nə qədər neymət içindəyik, elm öyrənmək üçün fürsətimiz var, alimlərdən və kitablardan elmimizi artırmalıyıq. Çünki elm insanı nurlandırır. Bu dünyada da, ahirətdə də. Necə ki, İmam Şafii müəllimi deyir ki, "Əl-ilmu nurun." Elm nurdur. Yəni, elm insanı, qaranlıqları aydınlaşdırır insanı. Sonra, möhtərəm qardaşlar, elm insanı qorumur. Elm insanı qoruyur. Hani insan mal isə, malı sən qoruyursan. Elm insanın qorunmasına səbəbdir, daha doğrusu. Ancaq bəzi insanlar mal yığır və onu qoruyur. Görün, insanın həm yığmağa əziyyət çəkir, həm də onu qorumağa. Ancaq elm öyrənən insan isə, elm öyrəndikcə, elm onun qorunmasına səbəbdir. Nədən qorunur möhtərəm qardaşlar?
Çünki cahillikdən, gələn fitnələrdən, gələn hansı ki şübhələrdən qorunmasına səbəbdir. Çünki elmi olmayan bir insan hər bir yola düşə bilir. Və bugünkü dövrümüzdə də Allah qorusun, sosial şəbəkələrdə cürbəcür dəvətçilər var. Ondan biraz götürür, bundan biraz götürür, baxırsan sonda isə Allah qorusun, zalalət əhlinin yoluna düşür. Şübhə düşür ona. Ona görə elm mühümdür, möhtərəm qardaşlar. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "Men yuridillahu bihi hayran yufaqihu fi'd-din." Kim Allah subhanahu ve teala kimin üçün xeyir istəyərsə, onu dinində fəqih edər. Ona görə çalışmaq lazım möhtərəm qardaşlar. Elmi çoxaltmaq, Allahın kəlamını əzbərləmək, hədisləri əzbərləmək və alimlərdən faydalanmaq. Yəni, o neymətin, vaxt neymətinin qədrini orada bilmək lazımdır. Hər yerdə bilmək lazım, ancaq orada bir fürsətdir. İnsan qayıtdıqdan sonra başı qarışır dünyaya, işləri çox olur. Ancaq hansı ki, oxuduğu bir müddətdə onu dəyərləndirə bilər. Ondan gözəl şəkildə faydalana bilər. Sonra, möhtərəm qardaşı, elm insanı şəhidlərin mərtəbəsinə qaldırır. Yəni, Allah Rəsulunun, peyğəmbərlərin və şəhidlərin mənziləsinə qaldırır. Elm insanı ucaldır. Sonra Allah Rəsulü sallallahu aleyhi və səlləm hədisində buyurur ki: "Lə həsədə illə fi ifnəyin." Həsəd etmək olmaz iki insandan başqa. Onlardan birisi də elm verilib və o gecə gündüz elmini insanlara çatdırır. Bir də mal verilib, gecə gündüz infak edir və oradan əcir qazanır. Və bu dünyada insana qalan odur ki, insan Allahın verdiyi xeyirləri insanlara çatdırır. Sonra ən əsası da, möhtərəm qardaşlar, elm insanı cənnətə aparır. Allah Rəsulü sallallahu aleyhi və sələm buyurur ki: "Mən sələkə tariqan yəltəmisu bihi ilmən, fihi ilmən, səhhələllahu ləhu bihi tariqan iləl cənnə." Kim elm yolunu tutarsa, Allah subhanahu wa ta'ala onun cənnətə getdiyi yolu asanlaşdırır. Və sonra elm insanı ucaldır. Necə ki, ayət-i kərimədə Rəbbimiz buyurur ki: "Yərfə'i illəhu ləzīnə əmənu minkum və ləzīnə utul ilmə dərəcət." "Yərfə'i illəhu ləzīnə əmənu minkum." Allah subhanə və Teala sizlərdən iman edənləri qaldırır dərəcəsini. "Və ləzīnə utul ilmə," o kəslər ki, elm verilib, "utul ilmə dərəcət," hansı ki dərəcələri elminə görə Allah ucaldır onları. Elm böyük bir mirasdır. Peyğəmbərlərin yoludur. Onu gərək dəyərli şəkildə öyrənəsən və insanlara çatdırasan. Və son olaraq, möhtərəm qardaşlar, elm, alimlər buyururlar ki: "Yu'addul ilmu nuran yudhi'ul insan darbahu." Elm insanın yolunu aydınlaşdırır. Və Allah subhanahu wa ta'ala Qur'an-ı Kerimdə buyurur ki: "Qul hədihi səbili ədu'u iləllahi alə basiratin ənə və mən ittəbəni və subhanallahi və mən əmnə müşrikin." De ki, "Qul hədihi səbili," bu mənim yolumdur, "ədu'u iləllah," Allaha dəvət edirəm, "alə basiratin," basiratlə, düzgün şəkildə, "ənə və mən ittəbəni." Yəni, elm edərkən də, möhtərəm qardaşlar, dəvət edərkən də hikmətlə gözəl şəkildə etmək. Çünki onu, elmi düzgün öyrənməlisən ki, onu gözəl şəkildə insanlara çatdıra biləsən. Allah müvəffəq etsin qardaşlarımızı, həmçinin bizləri o elmi öyrənək və onu artıraq və ondan insanlara fayda verməyə hər birimizə Allah müvəffəq etsin. Allah asanlaşdırsın.
ilmi öyrənən qardaşlarımızı da, bizləri də xeyirlər üzərə müvəffəq etsin və hər birimizə bu yolda ixlas nəsib etsin. Çünki ixlassız nə elm, nə heç nə fayda verməz, məhtərəm qardaşlar. Ona görə insan hər zaman niyyətini yeniləməlidir. Hər zaman, hər bir əməldə olduğu kimi, xüsusən də elmdə niyyəti yeniləmək lazım ki, o sənə fayda versin. Əgər ixlassız dəvət edirsənsə, vallahi o elmin yalnız sənə yorğunluğu qalar. Ona görə, heç kim sənə fayda verə bilməz bu dünyada, məhtərəm qardaşlar. Vallahi bir dənə niyyət tut. Heç kim ətrafında olan, heç kimin sənə xeyri var, nə ziyanı. Bir dənə niyyət tut, əcrini Allahdan istə və hər öyrətdiyin insandan sənə xeyir var. Ahirət üçün xeyir var. Bu dünyada xeyir gözləmə. Tərif gözləmə. Heç nə gözləmə bu dünyada. Ahirətdə yalnız gözlə ki, Rəbbin sənə onun əcrini, savabını versin. İnsanlar ondan faydalansınlar və sənə də savab gəlsin, əcr gəlsin. Və insanlar da Allahın yolunu, dinini tanısınlar. Allah hər birimizə müvəffəq etsin, gözəl elm bəxş etsin, o elmi əməl etməyə hər birimizə müvəffəq etsin. Allah subhanahu wa ta'ala hər birimizə işidir faydalarını etsin. Sallallahu aleyhi ve sellem, ala nəbiyyina və habibina Muhammed.